Çinin paytaxtı Pekində görkəmli adamların həyatı seriyasından Heydər Əliyev kitabının Çin dilində nəşrinin təqdimatı olub. Artıq 32 dilə tərcümə olunan bu kitab Çinli oxucular üçün görkəmli dövlət xadimi Heydər Əliyevin siyasi fəaliyyəti haqqında fundamental mənbə hesab olunur. Azərbaycanın Çindəki səfirliyinin təşəbbüsü ilə həyata keçirilən bu layihə Çin ictimaiyyətini görkəmli dövlət xadimi Heydər Əliyev haqqında daha geniş məlumatlandırmaq, Çinli oxucuları ulu öndərin siyasi fəaliyyəti ilə yaxından tanış etmək məqsədi daşıyır. Mərasimdə çıxış edən Çinin Xarici İşlər Nazirinin müavini Chen Guopin, Heydər Əliyevin müdrik dövlət xadimi və dünya şöhrətli siyasətçi olduğunu bildirərək vurğulayıb ki, Azərbaycanın inkişafı tarixinə misilsiz töhfələr verən Heydər Əliyevin rəhbərliyi altında ölkədəki vəziyyət köklü şəkildə dəyişdi. Azərbaycan beynəlxalq arenada öz mövqeyini gücləndirdi. Ulu öndər Heydər Əliyevin bir rəhbər kimi bütün müsbət keyfiyyətləri özündə cəmləşdirən nadir bir şəxsiyyət olduğunu vurğulayan Azərbaycanın Çindəki səfiri Lətif Qəndilov, ulu öndərin hələ sağlığında dünya səviyyəsində tanınan siyasi xadim olduğunu deyib. Səfir ümumilli liderin dost Çin xalqına həmişə böyük rəğbət nümayiş etdirdiyini diqqətə çatdırdı. Tədbirdə digər çıxış edənlər Çinin beynəlxalq məsələlər üzrə araşdırma fondunun sədri Gan Diguan, Milli Məclisin deputatı Aydın Mirzazadə və başqaları görkəmli dövlət xadimi Heydər Əliyevin Azərbaycan xalqı qarşısındakı misilsiz xidmətləri barədə məlumat veriblər. Kitabın həm müəllifi Milli Məclisin deputatı Hüseyn Bala Mirələmov, görkəmli dövlət xadiminin həyat təcrübəsinin bütün siyasətçilər, sadə insanlar üçün böyük məktəb olduğunu qeyd edərək, görkəmli adamların həyatı seriyasından Heydər Əliyev kitabının Çin dilində nəşrinin ərsəyə gəlməsində göstərdiyi dəstəyə görə Çin tərəfindən minnətdarlıq etdi. Qeyd edək ki, Azərbaycanın Çindəki səfirliyinin Ulu Öndər Heydər Əliyevin 90 illik yubiley tədbirləri çərçivəsində Çin dilinə tərcümə olunan kitabın nüsxələri Çin Elmi Tədqiqat İnstitutlarına, kitabxanalara, strateji araşdırma mərkəzlərinə, nüfuzlu ali təhsil ocaqlarına göndəriləcək.